Bugün tarixi hadisənin, Qarabağa böyük qayıdışın, sakinlərin ilk köçürülməsinin şahidi oluruq. Yeni Ağalı kəndinə ilk mərhələdə köçən 58 nəfərdən ibarət 10 ailə hazırda Zəngilana doğru irəliyir və hazırda onlar İmişliyə çatıblar. Ətraflı məlumatları əməkdaşımız Günel Habil qızı bizimlə birbaşa bağlantıda verəcək. Salam Günel, buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun, tamaşaçıları da salamlayıram. Bəli, biz Zəngilana gedirik və bugün çox tarixi bir gündür. 30 ilə yaxın bir dövrdən sonra Zəngilan sakinləri, Zəngilan ilk sakinlərini yenidən qarşılayır. Böyük qayıdış artıq başlayır, bugündən əsası qoyulur böyük qayıdışın və bugün 10 ailə köç edir, 58 nəfərdən ibarət ailə və onların içərisində Nəbiyevlər ailəsi də var. Hal-hazırda biz onlarla yoldayıq və istəyirəm ki, elə sözü onlara verim, onların təəssüratlarını öyrənim. Əvvəlcə özünüzü təqdim edin. Mən Nəbiyev Həbib Nəbioğlu, Zəngilan rayon Nağalı kəndində anadan olmuşum. 1993-cü ilin oktyabr ayının 29-u Zəngilanı ermənilərin ucubatından belə götürək də, yəni məcburi Zəngilan torpağını tərk eləmişik. Ağırlı acılı günlərimiz oldu bizim. Yəni arazı keçmişik İrana, İran sərhəddinə. Allah ulu öndərə rəhmət eləsin. Onun sayəsində Zəngilan əhalisi İran sərhəddini keçdi. Oradan da indi hər bir rayonlara keçdi. Biz də gəldik Bakıda məskunlaşdı. Bu günümüzə min şükür. Mən qayıdanda tək, mən tək gəlmişəm bura, amma indi qayıdıram öz ailəm 5 nəfər. 5 nəfər ailə üzvüm qayıdıram öz elimə, obama, ailəmlə, uşaqlarımla. Bizim təsvirimiz necə ola bilər də? Bundan gözəl bizə gün, mən belə fikirləşirəm ki, bundan gözəl günümüz ola bilməz bizim. Bundan bütün məcburi köçkünlər işğal altında olmuş torpaqlarımızın hamısı qayıdıb. Məcburi köçkünlərimiz bizim arzumuz odur ki, öz ata, ana torpaqlarına getsinlər. Orada qoymuşuq atamızı, anamızı, dədəmizi, nənəmizi, hamısının qəbiri oradadır. Biz gedirik onu ziyarətə, görən indi biz nələr çəkmişik də bu 30 ilin içində. 30 ildən sonra gedəsən, sən öz dədə-baba torpağında öz dağılmış məzarını ziyarət edəsən. İndi görün nə deməkdir bu. İndi görün bizim sevincimiz nə qədər həddi hüdudu yox. Allah yenə də deyirəm. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Cənab prezidentimizə Allah can sağlığı versin. Onun bir qəşəng sözü var. Cənab prezident hər dəfə deyir ki, nəyi nə vaxt eləmək lazımdırsa, onu mən bilirəm. İndi nəyi nə vaxt eləmək istəyirsə, bəli, onu cənab prezident özü bilirdi, bu günü bizi qismət elədi. Biz indi qayıdırıq öz ata-baba yurdumuza, Zəngilanın Ağalı kəndinə. Görüb biz indi bundan artıq bizə gözəl şərait, gözəl günlər bəxş elədi. Şükür Allahın bu gününə ki, biz gedirik. İlk 10 ailələr, 10 nəfərdən biri də bizik, birinci ailə köçürük. Şükür, bu günə şükür. Nə deyim? Bəli, müsahibimin də qeyd etdiyi kimi, onlar çox çətin bir şəraitdə arazı keçərək 30 il bundan əvvəl gəlmişdilər Bakıya, Bakıda məskunlaşmışdılar və 30 ildən sonra öz torpaqlarına qayıdırlar və bu çox gözəl bir hadisədir ki, onlar orada, yəni Ağalı kənddə bugündən yeni həyata başlayacaqlar və irəliyə baxacaqlar. Ancaq və ancaq irəliyə. Bizdən bu qədər. Növbəti xəbər buraxılışlarımızda da Zəngilana ilk köçün təəssüratlarını sizə çatdırmağa çalışacağıq. Buyurun, söz sizdədir. Çox sağ ol Günel, ətraflı məlumata görə.